Ermənistanın sülh müqaviləsinin mətni üzrə son təkliflərini 70 gündən sonra göndərməsi bu ölkənin prosesin irəli aparılması niyyəti ilə bağlı müəyyən suallar doğurur. Ermənistanın konstitusional əsasda Azərbaycana qarşı ərazi iddiaları sülh müqaviləsinin imzalanması yolunda başlaca maneədir. Bunu prezident İlham Əliyev ABŞ prezidentinin xüsusi köməkçisi və Milli Təhlükəsizlik Şurasının Avropa üzrə baş direktoru Michael Carpenteri qəbul edərkən deyib. Azər Paçanın regional sülh gündəliyini dəstəklədiyini vurğulayan dövlət başçısı qeyd edib ki, ölkəmiz prosesin irəli aparılması üçün bundan sonra da qəti addımlarını davam etdirəcək. Sülh müqaviləsinin imzalanması ilə regional əməkdaşlıq üçün geniş imkanların yaranacağını vurğulayan qonaqsə bildirib ki, ABŞ-nin bu prosesin irəli aparılmasında qəti dəstəyi var.